Allah'ın salamı olsun aziz izleyicilerime. Son vaxtlarda biz iki video çekmiştik. Bir video çekmiştik ki, çiçek vaxtı ağaclara su vermek olar ya olmaz. İkinci bir video çekmiştik. Sükunet dövründe, ağacların sükunet dövründe, yani payızdan yaza kadar ki ağaclar sükunet dövründe olur, onlara su vermek olar olmaz. Biz bu arada videolar çekmiştik, ama mənə elə gəlir ki, bu xüsusən çiçek vaxtı ağaclara su vermək olar ya olmaz məsələsində biz söhbət eləyəndə çox bəzi insanlara çox aydın olmadığı üçün onlar narazılıqlarını bildirirlər ki, bəs bizə aydın olmadı, nə demək lazımdır, necə eləmək lazımdır. Ona görə də belə qərara aldıq ki, təzədən yenə də çiçek vaxtı ağaclara su vermək ehtiyac var ya yox, bunu deyək, onu da deyim ki, elə bu videonu çəkməmişdən qabaq da çoxlu mübahisələr, çoxlu fikirlər yaranırdı ki, insanların yarısı deyirdi, bu ağaclarda çiçək vaxtı su vermək olar, yarısı deyirdi ki, olmaz. Bunu tam aydın danışmaq üçün, aydınlaşdırmaq üçün biz ikinci dəfə bu videoya müraciət edirik, onu da deyim ki, biz keçən videoda mən demişdim ki, bəs çiçək vaxtı ağacların suvarılmasını məsləhət deyil. Mən deməmişdim ki, olmaz və yaxud olar. Məsləhət deyil demək istəyirdim ki, yəni ağac əgər onun dibində müəyyən qədər rütubət varsa, ağac əgər əziyyət çəkmirsə, çalışın, suvarmayın. Çiçəkləmə dövründə yox, əgər ağac əziyyət çəkirsə, çox vacibdirsə, onda ağacı suvarmaq olar. Ona görə mən demişdim ki, məsləhət deyil ağacı suvarmaq. Mənim bildiyimə görə, deməli, üç məsələ var ki, bunlara görə ağac çiçək vaxtı suvarmağı məsləhət deyildi. Birinci odur ki, ağacın yer üstü hissəsi, yəni çətir hissəsi payızdan yaza qədər demək olar ki, istirahata, sükunət, nisbi sükunətə gedir. Amma bunun əksi olaraq biz keçən videomuzda göstərmişdik, köklər isə bütün il boyu inkişafdadır, hərəkətdədir. İl boyu inkişafdadır, hərəkətdədir. Amma bu ağac çiçək açan dövrdə bəzi ağaclarda bəzən, həm bütün ağaclarda olmur elə, bəzən, deməli, çiçək açmaq üçün çoxlu qüvvət sərf olunduğu üçün köklərin hərəkəti dayanır. Köklərin hərəkəti dayanır və biz əgər su veririksə ağaca, köklər axı inkişafda deyil. Çiçəyə görə ağac köklərin inkişafını dayandırıb. Köklər hərəkətdə deyil, inkişafda deyil. Biz su veririksə, bizim verdiyimiz suyun əhəmiyyəti olmur. Bu birinci məsələ. İkinci məsələ odur ki, bu çiçək çox, deməli, çiçək saplağı ilə, çiçək saplağı ilə bu zoğa bir təbəqə var, buna mantar təbəqə deyirlər. O, həmin o mantar təbəqənin vasitəsilə birləşiblər. Əgər biz su veririksə, deməli, əgər bu mantar təbəqənin vəzifəsi nədir? Mantar təbəqə odur ki, əgər bu mantar təbəqə olmasa, gələcəkdə bizim meyvələrimiz yetişəndə onlar ağacdan düşməyəcəklər. Çünki bu mantar təbəqənin vəzifəsi odur ki, deməli, bu təması azaldır. Deməli, vaxt gələndə o mantar təbəqənin köməyi ilə meyvə ağacdan ayrıla bilir. İndi biz ağaca çiçək vaxtı su veririk. Su verəndə həmin o köklər, mən bayaq dedim, bəzən elə olur ki, onlar inkişafdan, hərəkətdən dayanır, bəzən dayanmır. İndi inkişafdan dayanmayan o köklər ki, bu ağacın dibində əgər varsa, biz ona su veririk, o belə deyək də nasos kimi, deməli, o ağaca çəkir, bu suyu çəkir və osmotik təzyiq nəticəsində həmin o mantar təbəqə ki, demirdim, o mantar təbəqənin təsiri nəticəsində
çiçekler ağacdan kopup düşebilirler. Bu ikinci sebep budur. Ama bunlar neler diyeyim? Bunlar esas sebep değil. Esas sebep odur ki ağaclar, eğer ağaclara su verirse demeli hastalık riskini artırırız. Biz ağaclarda nece artırırız? Hastalık yaradan göbelekler malum meseledir ki temperatur olanda, temperatur yüksek olanda, bir de nemlilik çok olanda hastalık yaradan göbelekler emele gelirler. Hastalık yaradan göbelekler bu şartta biz eğer su veririkse indi ağacın dibinde mesela çünkü böyle diye nispi rütubet 40-50 derecedir. Eğer biz su veririkse su verende nispi rütubet kalkır 70-80-90 faize. Bu arafada hastalık yaradan göbelekler artmaya başlar. Artmaya başlarlar. Bu çiçekteki çok zayıf bir organdır. Bu zayıf organ olduğu için çiçeğin özü ve onun yumurtalığı hastalık yaradan göbelekler neticesinde hastalığa yoluxurlar. Hastalıklar hansılardır? Mesela çayırdakli meyvelerin en büyük balası manalyoz hastalığıdır. Veyahut demgil hastalığı da olabilir. Kokomikoz hastalığı, ondan sonra klesparyoz hastalıkları yaranabilir. Eğer bu hastalıkları indiden, eğer biz suvarma neticesinde nispi rütübet artada, eğer artırırsa, çiçekler hastalanırsa, ondan sonra bu ağacın ömrü boyu bu hastalıklar devam edilir ve onu sıradan çıkarır. Bəs yaxşı biz ne niye ki? Biz bayaq dedik ki, məsləhət deyil. Bəs ne niye ki? Ağac o vaxta kadar, deməli, çiçek vaxtı onun dibi nəm olsun. Adətən biz keçən videoda söhbət elədik. Deməli, payız aylarında, yəni qışın, payızın axırında, qışın əvvəlində ağaclar mütləq suvarılmalıdır. Bu suvarılmaya da Azerbaycan dilinde agronomiya elminde deyirlər nemlendirici suvarma. Rus dilinde deyirlər ki vlago sadirjayşi paliv. Demeli bu payızda. Keçen videomuzda bu arada danışmışım. Bir de yazda çiçekler açmamış. Mart ayında çiçekler açmamış. Tumurcuklar şişende yine de biz eğer bu ağacları suvarsak suvarandan sonra çiçek vakti suya ihtiyacı olmaz ve bizim ağacımız da ağacımızın böyle diye onun dibinde nispi rütübet normal olacak ve hastalanmalara az olacak. Benim dediğim bu kadar. Sağ olun, gelen görüşlere dek.